Biri var idi, biri yox idi. Fatma adında bir gözəl qız var idi. Onun ögey anası onu heç bəyənmirdi və həmişə öz qızın tərəfini saxlayar, Fatmaya göz verib işıq verməzdi. Fatma bütün günü ev işlərini görür, ögey bacısı isə yeyib içib yatardı. Analığı Fatmanı hiç sevmirdi ve ondan canını kurtarmak istəyirdi. Odur ki, kişi evə gələn kimi dilləndi. Apar Fatmanı at yolkanın altına. Deyirlər bugün buz baba gələcək. Kim ki onun sınaqlarından yaxşı keçsə, ona hədiyələr verəcək. Heç olmasa xeyri dəysin bu evə. Bütün günü boş, bekar oturur. Qoca kişi nə qədər andaman eləsə də, arvadı razı olmadı. Kör peşman qızını götürüb yolkanın olduğu yerə apardı. Fatma yolkanın altında oturub soyuqdan donmasın deyə əllərini nəfəsi ilə isidirdi ki, birdən buz baba peyda oldu. İstidirmi, gözəl qız? Donmursan ki, ağıllı bala. Yox, buz baba, istidir mənə. Sən nigaran qalma. Buz baba biraz soyuq üfürdü. Artıq şaxtadan qızın dişləri titrəyirdi. Buz baba yenə soruşdu. İstidir mi gözəl qız? Üşünmürsən ki, ağıllı bala? İstidir, buz baba, istidir, şaxtacan. Buz baba artıq lap yaxınlaşmışdı və soyuqdan qız az qalırdı ki, buza dönsün. Buz baba soruşdu. İstidir mi xanım qız? İstidir mi balaca? İstidir, buz baba, istidir. Buz babanın qıza yazığı gəldi, öz sehrini işə saldı və isti paltarlarla qızın donmasının qarşısını aldı. Ögey anası bu arada evdə bilinc bişirirdi. Fatmadan canını qurtarmanın sevincini yaşayan arvad öz kişisinə dedi. Get qoca, get bax gör qızın necə oldu. Bəlkə soyuqdan donub qalıb orada. Qoca atını götürüb qızı qoyduğu yerə getdi. Çatanda gördü ki, qızının əyində xəz dəri paltar, yanaqları qıpqırmızı, yanında da bir küp qızıl var. Kişi çox sevindi, qızını və qızıl küpü götürüb evə doğru yol aldı. Ögey anası hələ də bilincik bişirirdi. İt dilləndi. Həf, həf, qocanın qızı qızıllarla gəlir. Qarının qızını isə heç kim bəyənmir. Düz demirsən de ki, qarının qızı ərə gedir, qocanın qızı isə soyuqdan donub qalıb yolkanın altında. Həf, həf, qocanın qızı qızıllarla gəlir, qarının qızını isə heç kim bəyənmir. Birdən qapı açıldı. Qoca əlində qızıl küpü və yanında qızı ilə içəri daxil oldu. Ögey ana ilk öncə pərt oldu, sonra isə dərhal dilləndi. Qoca, cəld ol, mənim qızımı en yolkanın altına apar. Get qoca, tez get. Qoca bu səfər ikinci qızı götürüb yolkanın altına apardı. Qız çox isti geyinmişdi və yeməkdən də ağzı dayanmırdı. Birdən buz baba yaxınlaşmağa başladı. İstidir mi gözəl qız? Donmursan ki, ağıllı bala. İstidir, çıx get burdan qoca. Bezdirmə canımdan.
İstidir mi gözəl qız? Üşümürsən ki, ağıllı bala? Bezdirmə canımdan, soyuq üfürürsən, çıx get buz parçası. İstidir mi xanım qız? İstidir mi balaca? Oh, dondurdun sən mən, rədd ol, çıx get qoca kaftar. Buz baba eşitdiklərindən çox qəzəbləndi və daha çox soyuq üfürməyə başladı. Qız soyuqdan buza döndü. Get qoca, tez get qızımı qızıllar ilə birlikdə gətir evimizə. Kişi yenə yola çıxdı. Həf həf, qocanın qızı ərə gedir. Qarının qızı isə buz bağlayıb. Ögeyana itə ət atdı. Səhv deyirsən, de ki, qarının qızını qızıllarla gətirirlər. Qapı açıldı, qaraçı çölə çıxdı. Ancaq qızın buz olduğunu gördü, qarı çox ağladı, ancaq gec idi. Etdiyi pis əməllər əvvəl-axır özünə geri qayıtmışdı. Fatma o gündən sonra atası ilə birlikdə şad xürrəm yaşamağa başladı. Ögey ana isə çıxıb uzaqlara getmişdi. Burada nağılımız sona çatdı. Hələlik dostlar.